Ananın uşaqların üzərində hər hansı bir öhdəliçiliyi, tərbiyəsi, təlimi yoxdur? Əlbəttə ki, ata nümunədir. Mən həmişə deyirəm ki, əgər ata işə getməmək üçün öz müdürünə soruşanda ki, haradasan, deyirsə ki, evdə ola deyirsə ki, yoldayam, uşaq artıq atasına baxıb yalan danışmağı öyrənəcək. Bu, artıq nümunəni atadan götürəcək. Üstəlik də psixoloji məqamda var ki, anadan uşaq qayğını, atadan isə əsasən özgüvəni öyrənir. Ona görə də atanın birbaşa uşaqlara bu barədə münasibəti. Bir də onu da deyək ki, dayələrin özünün də elə ödənişini də əslində ata işləyib gətirir, ödəyir də belə götürəndə. Ananın öz məvacibi elə özünə gücünə çatdırır. Bu mənada da ata dəstəkdir, o da var. Həm anaya, həm də elə uşaqların özünə. Amma bu dayələrdə deyək ki, bu problemlər var. Bir dənə bunun həlli yolundan bir demək istəyirəm ki, deyək ki, indiyə qədər bu peşə olmayıb və heç kimdə dayə kimi yetişməyib. İndi artıq kimsə 50 yaşına çatıbsa, mən bilim, 60 yaşına çatıbsa, ən azından belə bir təşkilatlar ola bilər ki, harada ki, onlara təlimləndirirlər ki, sizdə düzdür, mənəvi keyfiyyətlər inanmıram insanın fitrəti dəyişə və dəyişilib ola tamamən ayrı bir insan. Ən azından qaydalara öyrədə bilərlər. Amma bunu hansısa bir təşkilatlar öz öhdəliyinə götürəndə onun dayə xidməti zamanı onun üzərinə gəlib daha artıq məbləğlə insanlara təklif etməsinlər ki, insanlar da təlimli dayələri axtarıb daha əl çatan şəkildə tapa bilsinlər. Bax, bu yaxın günlərdə bir il uşağı çox sevib və uşaq ondan ayrılmır, amma bir ildən sonra adamın həyatında bir hadisələr baş verib, agresiv olub və s. Belə bir şeylər də olur ki, təbii ki, ola bilər ki, insanın ailəsində problem ola bilər və yaxud da ki, ən yaxın, əziz bir insanını itirə bilər. Yəni, bunlar hamısı onun psixologiyasına